Limon subtropik bitkilər içərisində qiymətli meyvədir. Limon meyvələri yüksək qidallıq, diyetik və müalicəvi əhəmiyyətə malikdir. Limon meyvəsi və şirəsi susuzluğu aradan götürən xüsusiyyətə malik olduğundan, ondan hazırlanmış içkilər, limonat və sitro çox qiymətlidir. Ümumiyyətlə, limon meyvələrinin tərkibi kimyəvi cəhətdən çox zəngindir. Meyvələrdə limon turşusu 3.2-5.8%, hər 100 qramda 90-140 mg C, 0.1-0.3 mg A, 0.5-0.7 mg B1, 0.2-0.5 mg B2, 40-44 mg P, 0.34-1.27 mg PP vitaminleri, 6% kadar şekerler, hemçinin efir yağları, mineral ve diğer kıymetli maddeler vardır. Limon meyveleri tibde çok qadimden istifadə olunur. Meyvelerden singa, tənəfüs yollarının xəstəliyi, mədə bağırsa xəstəlikleri zamanı, əzələ revmatizmi, angina, südəmər körpələrdə mədə həzminin pozğunluğu ve bir sıra başka xəstəliklər zamanı geniş istifadə edilir. Meyvələrin qabığından alınan efir yağları ətriyyat istehsalı və təbabətdə geniş istifadə olunur. Efir yağları müxtəlif meningit, tif, qarın yatalağı xəstəlikləri törədən mikroorqanizmlərə qarşı güclü antibiotikdir. Limon meyvələrindən qidada istifadə üçün turşusu və limon duzu da istehsal edilir. Limon meyvələri xərçəng, virus, mikrob əleyhinə, həmçinin damar möhkəmləndirici, fungisid, immuniteti yüksəldən, qan yaradan, antitoksid, yara sağaldıcı, daş əridici, sidik qovucu vasitə kimi çox faydalıdır. Hipertoniklərə sutkada 3-4 dəfə limonun yarısını qabıqla birgə yemək məsləhət görülür. Limfanın təmizlənməsi üçün bir limonu zəif odda 10 dəqiqə bişirdikdən sonra onun şirəsini çıxarıb güclü öskürək zamanı hər 10-15 dəqiqədə bir çay qaşığı içirlər. Limonlu çay yaxşı şirə qovucudur. Böyrək xəstəlikləri zamanı isə limonun özü yox, şirəsi faydalıdır. Ona görə də çaya şirə sıxıb içilir. Podagra, sidik daşı xəstəliklərinə qarşı gündə 3 dəfə 50 qram limon şirəsi içmək məsləhət görülür. Dəri xəstəlikləri zamanı limon şirəsi içməklə yanaşı, onu zədəli yerə sürtmək qızartını və qaşınmanı aradan götürür. Bal ilə qarışdırılmış limon şirəsi şişmələr, podagra, gastrit, radikulit, əzələ revmatizmi, şəkərli diabet, hipertaniya xəstəlikləri, yuxusuzluq, sarılıq, öskürək, yorğunluq və halsızlıq zamanı çox səmərəli müalicə vasitəsi hesab edilir. Limon və çuğundur şirəsindən hazırlanmış məhlul immuniteti və qan ötürmə qabiliyyətini artırır. Virusla mübarizə aparır, ödqovucu xüsusiyyətə malikdir. Ona görə də bu qarışıqdan kəskin virus infeksiyaları, xoş və bəd xassəli şişlər, öddaşı xəstəlikləri zamanı istifadə olunur. Onkoloji və qaraciyyər xəstəlikləri ilə mübarizə üçün qarışıqdan gündə 3 dəfə bir çay qaşığından başlayaraq tədricən onu yarım stəkana çatdırmaqla içmək lazımdır.